Elə Ağsudan olan gənclər də aprel şəhidlərinin qəhrəmanlığından mənəvi güc alaraq vətənin keşiyində durmağa yollanırlar. Onların bir məqsədi var, torpaqlarımızı düşməndən qorumaq üçün hər an ayıq-sayıq olmaq. Ağsudan olan çağırışçılar nümunəvi əsker olacaqlarına söz verdilər. İşğal altında olan torpaqlarımızın ermənilərdən təmizlənməsi arzusu ilə vətəni qorumağa yollanan gənclər igid əsker olacaqlarına əmindilər. Şərəf hiss edirəm ki, bu günlərimiz şəhid edirəm. Nümunəvi əsker olmağa çalışacağım, komandirlərin sözlərini yerinə yetirməyə, Azərbaycan layiqli bir əsker olmağa çalışacağım. Çalışacağım, gözəl vətənimə qulluq edeyim, həmişə şərəflə xidmət edəcəyimə and içəcəm. Valideynlər də övladlarını həqiqi hərbi xidmətə yola saldıqları üçün məmnundular. Onlar fəxr edir ki, bu gənclər gecə-gündüz əldə silah öz vətənlərinə xidmət edəcək. Sağ-salamat gedib, sağ-salamat gəlsinlər. Torpaqlarımız da iş yanında azad olsun. Bütün əsgərlərin iş avand olsun, torpaqlarımız geri alınsın. Bütün əsgərlərimiz salamat gedir, salamat qayıtsın. Sağ-salamat geçsin, gəlsin. Torpaqlarımız geri alınsın. Atasına, anasına layiqli evlad olsun. Vətəni qorusunlar. Komandirin sözünə baxsınlar. İncəsənət ustaları vətənin keşiyində durmağa yollanan gənclər üçün ifa etdilər. Hər kəs çağırışçılara hərbi xidmətdə uğurlar arzuladı. Nərmin İbrahimova, Aqil Əsədov, Ağsu.